CBC FM'i dinleyirsi studiyada Bəxtiyar Əsənovdur. Dünya Azərbaycanlarının 5-ci qurultayının keçirilməsi ilə bağlı hazırlıq işləri yekunlaşmaq üzrədir. Bu barədə Diasporla İş üzrə Dövlət Komitəsinə məlumat verilib. Qurultayın Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhərində keçirilməsi nəzərdə tutulur. 5-ci qurultayın məhz Şuşada keçirilməsinin siyasi və tarixi əhəmiyyəti barədə həm söhbətin millət vəkili Fazil Mustafa danışacaq. Fazil müəllim, sizi salamlayırıq. Xoş gəldik, buyurun. Fazil müəllim, ilkin olaraq bu qurultayın məhz Şuşada keçirilməsinin tarixi və siyasi əhəmiyyəti barədə sizdən eşidək. Məncə bu tarixi və siyasi əhəmiyyətindən başqa birinci növbədə psixoloji əhəmiyyəti barədə danışmaq lazımdır. Çünki bəli. Şuşa düşmən çevrəsində olan bir şəhərdir və uzun illər həbsdə olandan sonra, işğalda olandan sonra biz azad etdik və doğma şəhərimizi öz doğma vətəninə qaytardıq. Belə bir vəziyyətdə hələ ki müvəqqəti olaraq orada yaşayan düşmənlərimiz Şuşanın ehtişamını hər zaman hiss eləməlidirlər. Şuşadan gələn səsi duymalıdırlar. Şuşadan xəbərlər eşitməlidirlər. Xub, Şuşadan həm də dünya Azərbaycanlarının toplaşdığı mühiti görməlidirlər. Bu psixoloji cəhətdən bizim üçün çox önəmli bir hadisədir və hesab edirəm ki, bu tədbirin Şuşaya salınması ciddi bir həm də siyasi əhəmiyyət daşıyır. Artıq biz bütün bu tədbirlərlə Şuşanın həm də bir Azərbaycanın bir mədəniyyət paytaxtı olmaqla yanaşı, həm də bir siyasi bir mərkəzlərindən, önəmli siyasi mərkəzlərindən biri olduğunu diqqətə çatdırıq. Diqqət edirsinizsə, bu hadisədən öncə ard-arda Milli Məclisin komitələrinin bircə iclasları da Şuşada keçirilir. Bu da ciddi bir siyasi əhəmiyyəti olan addımdır və bu da Milli Məclisin sədri tərəfindən çox böyük bir təşəbbüsdür və ölkə prezidenti də bu təşəbbüsü dəstəkləyərək belə bir prosesə imkan yaratdı. Və indi də Diaspora Komitəsinin də ümumiyyətlə dünya Azərbaycanlıların fəallaşması istiqamətində, onların təşkilatlanması istiqamətində önəmli işlər gördüyünü müşahidə edirik və mən Şuşada da bu tədbirin salınması həm də dünya Azərbaycanlıları üçün bir Şuşa məsuliyyəti, Qarabağ məsuliyyəti yaratma niyyəti güdür. Yəni ora gələn insanlar onu azad edən şəhidlərin, qazilərin ruhu qarşısında həm də xarici ölkələrdə məsuliyyət daşıdığını daha çox hiss edəcəklər. Çünki bu şəhəri bizə qaytaranlar həm də onu veriblər ki, dünya Azərbaycanlıları bu orada başvuruca gəzə bilsinlər. Hansısa məkanda düşmənlə, erməni faşistlərinin təmsilçiləriylə qarşılaşanda həmişə artıq sözlərini daha ötkəm deyə bilsinlər və bu şəhidlərin qazilərin xidmətində. Ona görə də bu tədbirin bütün parametrlərindən böyük əhəmiyyəti var və əminəm ki, bu yeni bir stimul verəcəkdir. Dünya Azərbaycanlarına onlar bu məkandan qayıdandan sonra daha çox, daha böyük enerji ilə Azərbaycan davasını, onun haqq işini xaricdə təbliğ edəcəklər və bunun flaqmanı olacaqlar. Fazil müəllim, 44 günlük vətən müharibəsi dövründə eləcə də Azərbaycan həqiqətlərinin dünyaya çatdırılması baxımından xaricdəki soydaşlarımızın və diaspor təşkilatlarımızın fəaliyyətini necə dəyərləndirirsiniz? Bu kifayət qədər yaxşı koordinasiya olunmuş bir fəaliyyət oldu. Bu Azərbaycan həm də səfərliklərinin, konsulluqlarının da bircə bu istiqamətdə çalışmaları ilə diasporada əslində ictimai sferada həmən ölkələrin ictimai rəyinin dəyişməsinə köməklik göstərdilər. Burada televiziyalarda çıxışlar, mitinqlər, toplantılar, mətbuatda yer alan fikirlər, onların tirajlanması, Azərbaycandan gələn informasiyanın bu məkanda lazım ünvanlara çatdırılması hamısı diasporanın əvəzsiz fəaliyyətinin nəticəsində baş verdiyinə görə biz bu məsələlərdə onlara həqiqətən də təşəkkür etməliyik və bu həm də Diaspora Komitəsinin də bu işi doğru koordinasiya etməsindən irəli gələn bir reallıq idi və mən əminəm ki, Azərbaycanlılar əgər öz məqsəd yönlü işlərini davam etdirsələr, qısa bir zamanda erməni lobbisinin də, erməni diasporasının da gücünü xeyli zəiflədə biləcəklər və əsas alternativ çalışmaları ortaya qoymaqdır.
bunu kim daha ağıllı şəkildə xaricdə edə biləcək, o məkana daha çox inteqrasiya olur, onun içində, qurumlarında, parlamentlərində, bələdiyyələrində yer almaqla Azərbaycanın problemlərini qaldırmaq, həm də Azərbaycana qarşı qaldırılan məsələləri əngəlləmə imkanı əldə edəcəklərsə, bu bizim böyük bir qazancımız olacaq və böyük bir dəstəyimiz olacaqdır. Çünki bizim xaricdən ən zəif yerimiz indiyə qədər diasporada lobbiçilik işləri ilə bağlı idi. İndi bu istiqamətdə xeyli bir dirçəliş müşahidə olunur. Fazil müəllim, xaricdə diaspor fəaliyyətimizin güclənməsinə Heydər Əliyev fondu nə kimi töhfələr verib? Təbii ki, bütün qurumlar bu istiqamətdə əlindən gələn əsr gəmirlər, amma daha çox bu Xocaliyyə Ədalət Heydər Əliyev fondunun prezidentinin müavini vice prezidenti Leyla xanım Əliyevanın təşəbbüsü kifayət qədər etkili oldu və bütün dünyada bu Xocaliyyə Ədalət kampaniyasının genişlənməsinə və Xocalı həqiqətlərinin anlaşılmasına yardım etdi. Amma digər tərəfdən də elə bu xaricdə keçirilən bir çox tədbirlərin təşkilatçısı olaraq Heydər Əliyev fondu həm maddi, həm də mənəvi cəhətdən diasporanın təşkilatlanmasına önəmli təsirini göstərir. Türkiyədə, Fransada, Almaniyada fəaliyyətlər, Amerika Birləşmiş Ştatlarında fəaliyyətlər daha çox diqqəti cəlb edir. İtaliyada humanitar xarakterli aksiyalarda, tədbirlərdə qabarıq iştirak edilməsi bütünlükdə Azərbaycanın diaspora siyasətində əhəmiyyətli təsirini göstərir və Mehriban xanım Əliyevanın özünün də bu görüşlərdə bilavasitə iştirak etməsi və tədbirlərə müəyyən dərəcədə hər tərəfli mənəvi və maddi dəstəyini göstərməsi onun effektivliyini də artırır və daha çox anlaşılan bir Azərbaycan modelini xaricdə müşahidə edə bilir. Fazil müəllim, hər zaman olduğu kimi sizə maraqlı və dəyərli fikirlərinizə görə təşəkkür edirəm. Çox sağ olun. Sağ olun, mən təşəkkür edirəm. Təşəkkürlər. Əziz dinləyicilər, həmsöhbətin millət vəkili Fazil Mustafa dünya Azərbaycanlarının 5-ci qurultayının əhəmiyyəti barədə danışdı. CBC FM-i dinləməyə davam edin, sağlıqla qalın.